أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم And olsun xeyirlə göndərilənlərə və şiddətlə əsənlərə. And olsun Allahın əmrini yaydıqca yayanlara, haqqı nahaqdan ayırdıqca ayıranlara, zikri çatdıranlara, üzr diləmək və ya qorxutmaq üçün çatdıranlara. Sizə vəd edilmiş qiyamət mütləq vaqe olacaqdır. Ulduzlar sönəcəyi zaman, göy yarılacağı zaman, dağlar dağılacağı zaman, elçilərə vaxt təyin olunacağı zaman biləcəkdir. Bunlara verilmiş möhlət hansı günə qədərdir? Deyiləcəkdir. Ayırd etmə gününədək. Sən ayırd etmə gününün nə olduğunu bilirsənmi? Qiyaməti yalan sayanların o gün vay halına. Məyər biz ilk nəsilləri həlak etmədikmi? Sonrakıları da onlara qatacağıq. Biz günah sahibləri ilə belə davranırıq. Qiyaməti yalan sayanların o gün vay halına. Məyər biz sizi dəyərsiz bir sudan xəlq etmədikmi? Biz onu etibarlı bir yerdə yerləşdirmədikmi? Məlum bir vaxta kimi. Biz nütfəni yaratmağa qadir olduq. Nə gözəl qadir olanlarıq biz. Qiyaməti yalan sayanların o gün vay halına. Məyər biz yeri məskən etmədikmi dirilərə və ölülərə? Orada möhkəm dayanan uca dağlar yaratmadıqmı və sizə şirin sulardan içitmədikmi? Qiyaməti yalan sayanların o gün vay halına. Onlara belə deyiləcək. Gedin yalan hesab etdiyiniz cəhənnəmə. Üç qola ayrılan kölgəliyə gedin. O nə kölgə salır, nə də alovdan qoruyur. Cəhənnəm hərəsi hündür imarət həcmində qığılcımlar püskürür. Bunlar sanki sarı dəvələrdir. Qiyaməti yalan sayanların o gün vay halına. Bu, günahkarların danışa bilməyəcəkləri bir gündür. Onlara üzrxahlıq üçün izin belə verilməyəcəkdir. Qiyaməti yalan sayanların o gün vay halına. Bugün haqqı batildən ayırd etmə günüdür. Ey kafirlər, biz həm sizi, həm də əvvəlkiləri bir yerə cəm etdik. Əgər hiləniz varsa, mənə qarşı işlədin. Qiyaməti yalan sayanların o gün vay halına. Şübhəsiz ki, müttəqilər kölgəliklərdə, çeşmələr başında və istədikləri meyvələr içində olacaqlar. Onlara deyiləcək, xeyrxah əməllərinizə görə nuşucanlıqla yeyin, için. Şübhəsiz ki, biz yaxşı əməl sahiblərini belə mükafatlandırırız. Qiyaməti yalan sayanların o gün vay halına. Kafirlərə deyiləcək, yeyin və biraz əylənin. Həqiqətən siz günahkarlarsınız. Qiyaməti yalan sayanların o gün vay halına. Onlara rüku edin deyildiyi zaman rüku etməzlər. Qiyaməti yalan sayanların o gün vay halına. Onlar bu Qurandan sonra hansı sözə inanacaqlar?